Amniosintez embriyonun, yəni dölün genetik materialın dəyərləndirilməsidir, yəni karyotip dəyərləndirilməsidir. Amniosintezin göstərişləri haqqında göstərişləri birincisi kili və dörtlü testin artmış riskdir və ikincisi tək gen xəstəliklərin aşkarlanmasıdır. Amniosintez özü-özlüyündə bir invaziv proseduradır və riskləri mövcuddur. Yəni, iynə batırıldığında və uşağın suyu çəkildiyində bir risk gətirir buna əlavə. Bu risk nə qədərdir? 300-də 1-dir risk. Yəni, hər apardığımız 300-dən amniosintez prosedurasında bir dənəsində düşük baş verir. Buna görə də amniosintez prosedurasının etməmişdən qabaq çox ciddi şəkildə seleksiya edib düzgün xəstələrə amniosintez aparmaq lazımdır, yəni düzgün göstərişlərlə aparmaq lazımdır. Xüsusən, əgər tək gen xəstəliyi aşkarlamağa çalışırıqsa, bəlkə də ailəni öncədən çox ciddi bir genetik konsultasiya verib, hamilə qalmamışdan qabaq süni mayalanma elib və orada PGD ilə sağlam embriyonları seçib elə köçürdək ki, xəstə gərəksiz sonra travma yetirməyək, abort travması yerinə yetirməyək. Amniosintezdə dediyim kimi risk 300-də 1-dir. Bəs CVS-də kordosintezdə risk nə qədər? Orada təqribən risk eynidir. 300-də 1 qədər bir risk mövcuddur.